Şok, şok, şok. Əzizlərim, axşamın cekpotu. Əziz izləyicilərim, bu günlərim sizə Balaxanıda, Fazenda deyilən yerdə. Ümumi 3 sotdan artıq torpağın içində yerləşən 3 otaqlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, bura ailə yataq otağıdır. Bu bıyaq çəkilən otaq, qonaq otağı idi. Burada yenə belə bir otağımız var əzizlərim. Bura mətbəx. Gördüyünüz kimi əzizlərim, buram bizim mətbəximizdir. Bura sanuzel. İzləyicilərim, biz biraz qaranlığa düşdük. Bax, burada evimizin həyətidir, amma hələ tam qaranlıq düşməmişdən evimizin əzizlərim işıqlı şəkildə çəkmişik. Kim istəsə biz yeni əmlak saytına da baxa bilər. Evimizin qiyməti qeyd etmək 43.500 manatdır.